Yaxın Şərqdəki münaqişənin alovlanması ilə Ukrayna müharibəsi arxa plana keçsə də, Qərbin bu ölkəyə yardımı diqqət mərkəzində qalır. Almanya kansleri Olaf Scholz bir daha Avropalı tərəfdaşları Ukraynaya maliyyə və hərbi yardımı gücləndirməyə çağırıb. O Berlində parlament üzvlərinin cilasında bildirib ki, Almanya hökuməti artıq bu ilin büdcəsində Ukrayna üçün 7 milyard avrodan çox vəsait ayırıb. Bu isə hazırda Avropa ölkələrinin yardımının ümumi məbləğinin yarısından çoxunu təşkil edir. Almanlar isə buna qarşıdırlar. Münhendə minlərlə insan Almanya'da hakim koalisyanın büdcə siyasətinə və Ukraynaya yardıma etiraz etmək üçün küçələrə çıxıb. Etirazçılar kiçik və orta biznes üçün hökumət yardımının artırılması və daha çox vergi güzəştləri tələb ediblər. Təşkilatçıların sözlərinə görə, ölkəmiz üçün əl-ələ şuarı adı altında keçirilən aksiyaya 50 mindən çox fəal qoşulub. Polis isə bu rəqəmin 10 min olduğunu bildirib.